Sabiq Ədliyyə Naziri Fikrət Məmmədov Konstitusiya Məhkəməsinin hakimi təyin edilib. Bu barədə məsələ Milli Məclisin bugün keçirilən iclasında səs verməyə çıxarılaraq qəbul edilib. Qeyd edək ki, Konstitusiyanın 130-cu maddəsinin ikinci hissəsinə uyğun olaraq Konstitusiya Məhkəməsinin hakimlərini Azərbaycan Respublikası Prezidentinin təqdimatı ilə Milli Məclis təyin edir. Fikrət Məmmədov 2000-ci ildən 2024-cü il fevralın 16-sına dək Ədliyyə Naziri vəzifəsində çalışıb.